Belə əziz tamaşaçılar, səsli səhər davam edir. Hal-hazırda bizim studiyamızın qonağı var və biz ünvanlı sosial yardım haqqında danışacağıq. Ümumiyyətlə ünvanlı sosial yardımu necə almaq olar və bir çox məqamlara toxunacaq. Studiyamızın qonağı isə Dövlət Sosial Müdafiə Fondunun departament rəhbəri Rəşad Mehdilidir. Rəşad mənim salamlayırıq sizi, sabahınız xeyirli sabahınız olsun, kininiz də uğurlu olsun. Təşəkkür edirəm. Çox sağ olun dostlar. Doğma studiyamızda sizi görmək çox xoşdur. Mənə də doğma müddətində olmaq çox xoşdur. Təşəkkür edirəm, minnətdaram. E, Bu gün biz ünvanlı sosial yardım barədə danışacağıq və e, ümumiyyətlə ünvanlı e, dövlət sosial yardımı nədir və hansı məqsədləri çöyrdürlər? Ə birinci növbədən başlayaq ki, dövlət sosial yardımı dövlət tərəfindən asternatlı ailələrə verilən pul yardımıdır. Hı -hı. Və burada xüsusilə də bir məqama toxunmaq ki, o zaman sual yaranır ki, asternatlı ailə kime deyilir? Asternatlı ailə orta aylıq gəliri hər bir ailə üzvü üçün ehtiyac meyarının məcmuasından aşağı olan ailələr deyilir. Yəni burada xüsusilə də bir məqamı vurğulamaq istərdim ki, 2021-ci il üçün bir nəfər üçün ehtiyac meyarı 170 manat müəyyən olunub. Yəni biz müəyyənləşdirsək ki, tutaq ki, ailəm 3 nəfərdən ibarətdir və belə olan halda ehtiyac meyar 170 manatdırsa, o zaman 170 vuracağıq 3-ə və alınan rəqəm 510 manatdırsa. Əgər ailənin onun aslı olmayan səbəbdən gəliri 510 manatdan aşağıdırsa, bunu bir ailənin misalında dedim. Belə olan halda çatışmayan məbləğ, çatışmayan yəni 510 manatdan aşağı olan məbləğ ailəyə dövlət tərəfindən ödənilə bilər. Bunun da özünün şərtləri var və burada xüsusilə də qeyd etmək istərdik ki belə olan halda ailələr ünvanlı dövlət sosial yardımına faydalanma bilər. Amma onun şərtləri haqqında ətraflı məlumat əldə etmək üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin saytına daxil olub e, kimlər ünvanlı sosial yardım ala bilər bölməsində ətraflı şəkildə tanış ola bilərlər. Əgər bu ə, mövzuda danışmışkən ünvanlı dövlət sosial yardım ə, almaq üçün hara müraciət etmək lazımdır və necə, necə ala bilərlər? ə umumiyyətlə dövlət sosial yardımını vətəndaş, yəni ailə özü fərd olaraq müraciət edir. Bunun üçün ailəni təmsil edən şəxs məyən olmalıdır. Bu prosedura belə nəzərdə tutulub, qanun bu cür tənzimlənir ailə faktiki yaşadığı yer üzrə, yəni burada xüsusilə də bir məqama diqqət yetdirək. Ailənin qeydiyyatda olduğu yox. Məsələn, ailə ola bilsin ki, Cəlilabadda qeydiyyatdadır, amma hal-hazırda Bakı şəhərində yaşayır, Bakı şəhərinin Yermanov rayonu ərazisində yaşayır. Yəni ailənin yaşadığı faktiki yer üzrə arayış alır. Arayışla birləşə notariusa müraciət edir. Notariusda təmsilçilik arzəsi alınır. Bu arzə alındıqdan sonra elektron qaydada müraciət olunur və elektron qaydada müraciət olunduğu üçün ailəni təmsil edən şəxs özü Amerikanın Sosial Dəstək Nazirliyinin internet saytından ünvanlı sosial yardım müraciət bölməsinə daxil olaraq elektron qaydada müraciət etməlidir. Burada bəzi məqam olub ki, biz bununla test-test ətraflaşırıq. Xüsusən də üçüncü şəxslər meydanına gəlir. Bu üçüncü şəxslər isə fürsətdən istifadə edən üçüncü şəxslərdir. Hansı ki, ailənin əvəzinə dırnaq arası belə deyək, De. məmasetlər var ki, hansılar ki, ailənin etibarına sui-istifadə edərək belə bir hala yol verirlər və ailəyə müxtəlif vədlər verərək onların əvəzinə ünvanlı sosial yardımı müraciət edəcəm. Bu halda sən ünvanlı sosial yardım, müraciətçisən filan yalan vədlərdir. Ailənin etibarından sui-istifadə edərək müraciət edirlər və yanlış məlumatlar daxil edirlər. Oysa ki ailə özü, bundan rahatdır. Ailəni təmsil edən şəxs özü bundan rahat bir şəkildə istifadə edə bilər. Orda hər hansı bir çətinlik yoxdur. Rahat bir şəkildə bu müntəzəm sistemə müraciət edərək, orada olan bütün e, beləlik sorğuları doldurur və verilərlikdə də ə ünvanlı bu gözləsə vəd müraxət etmiş olub. Yəni belə saxtakarlara inanmaq lazım deyil. Özünüz Bəli, şəxsən tamamilə doğru qeyd edirsiniz. Bəzən yəqin ki, sosial şəbəkələrdə sizinlə qarşısuya e, çıxıb ə, ünvanlı sosial yardıma müraciət qarşılığında müxtəlif ödənişlər tələb edirlər və bu cür profildə var qeyd edək ki, hər hansı bir ödəniş yoxdur. Tamamilə ödənişsizdir. Ümumi sosial yardımın müraciət üçün hər hansı bir ödənişə ehtiyac yoxdur. Ailə özü rahat bir şəkildə müraciət edə bilər. Rəşad bəyim, burada biz imtina halları da baş verə bilər. Və hansı hallarda bu imtina halları olur? Buna başlayaq ki, ailənin imtina almaması üçün gərək ilk növbədə ailə öz məlumatlarını doğru və düzgün şəkildə VEMTAS proqramına, yəni internetə müraciət etdikdə, onlayn qədə müraciət etdikdə bu məlumatları doğru və düzgün şəkildə qeyd etməlidir. Burada ailənin gərilləri olduğu faktiki olaraq qeyd olunmamdır. Bundan başqa məsəl üçün ailənin mülkiyyətində və ya istifadəsində nəqliyyat vasitəsi olduqda, ailənin adam başına düşən kommunal və rabitə xərclərinin e, bələdiyyədə cəmi 29 manat 40 qəpiyə bərabər və ondan çox olduqda. Bundan başqa e, ailə son 12 ayda təqribən e, 2352 manatdan artıq alış-veriş etdikdə, ailənin mülkiyyətinin müxtəlif ünvanında İki və daha çox eyni peynatlı daşınmaz əmlakla olduqda və digər hallarda bu imtinaya səbəb olur. Amma adətən imtinaya səbəb olan hallar daha çox rast gəlinir. Biz rastlaşırıq ki, bu xüsusən də ailələr özü məlumatları doğru və düzgün şəkildə qeyd etmədikdə rastlaşırıq. Yəni ailə gəlirlərinin düzgün qeyd olunmaması halları olduqda bu halda da imtina verirlər mən İmanlı Dövlət Sosial Yardım e, belə deyim insanlar bununla bağlı müraciət etdikdə bu hansı müddətə bu müraciətlərə baxılır və bu yardım hansı müddətdə e, təyin olunur Bu mənada dövlət sosial yardımı müddətli bir müddətə təyin olunur və bu elektron qaydada həyata keçirilir bildiyiniz kimi ailə ailə təmsilçisi olaraq e, belə deyək ki müraciət edir elektron qaydada müraciət edir müraciəti 15 iş günü ərzində müxtəlif dövlət qurumlarının informasiya bazalarından əmal olunur Obey mal prosesi yekunlaşdıqdan sonra ailənin yaşadığı və yaxtı qeyd etdiyi ünvana faktiki olaraq beləlik əmək təhsin ustası dəfəsinəsinin əməkdaşları gəlir və əməkdaşları getdikdən sonra qeyd etdiyi məlumatların faktiki doğru düzgün yoxlanılması prosedurunu yoxlayır. Və burada yoxlanılması prosedurunda əgər ailə birbaşı olaraq özü qeyd etdiyi məlumatlarla orada təqdim olunan məlumatlar doğruluq təşkil edərsə, bu halda ailəyə ümumi dövlət sosial yardımı I mm -hmm. Amma burada qısacə olaraq bir HTML kənarı açmaq istərdim əslində. Əlbəttə, bir məqam var ki, bunu qeyd etmək düşünürəm ki, lazımdır. Xüsusən də torpaq pay mülkiyyəti ilə bağlı olan məsələdir. Bəzən ailənin adında və yaxta istifadəsində torpaq pay mülkiyyəti olur və belə olan halda ailə bu məlumatları qeyd etmir və hətta ola bilsin ki, məlumatlı olmur, məlumatsızlıq rüsbətnə bu məlumatlar qeyd olunmur. Amma bu məlumatlar qeyd olunubda mütləq imtinaya səbəb olur və belə imtinanın səbəbi orada açıq-aydın şəkildə göstərilir belə olduğu təqdirdə mütləq əilə öz torpağını vergi orqanında qeydiyyatdan keçirməlidir. Bunun üçün vergi rəxəminə müraciət edir. SSN nömrəsi sort edənin nömrəsidir. Biz bunu əldə etməlidir. Sort edənin uçot nömrəsini əldə etməlidir. Belə, əldə etdikdən sonra yenidən müraciət eləyə bilər. Və bu çox prostorlar... üzr istəyirəm imtinaya o halda səbəb olur ki, biz bu informasiyanı qeyd etməyəndə. Bəli, informasiyanı qeyd etməyəndə. Əgər qeyd etmiriksə, ola bilsin dəcə belə bir hallarla rastlaşırıqdı, ailə müraciət dedik ki, Əbəsmən bilmirdim ki, mənim adımda bu torpaq ə, sahəsi var. Belə olan halda biz artıq bu torpaq sahəsini bildiririk. Əliyə müraciət olunur. Adiəti digər orqanlara, yəni. digər orqanlara da məlumat əldə etdikdən sonra onu qeydiyyata keçirməlidir. Qeydiyyata keçirildikdən sonra ə, birbaşa olaraq yenidən müraciət eləyə bilər. A bundan başqa bir məsələni də toxunum ki, bəzən biz dedik müxtəlif vasitəçilər vasitəsilə ailə özü müraciət edir. Bu hallar necə baş verir? Baldır Bu buradan vətəndaşlar müraciət etmək istərdik ki, belə hallarla rastlaşdıqda mütləq və mütləq Dövlət Sosial Müdafiə Fonduna, Dövlət Nazirliyinə müraciət etsinlər. Nədir? Yaxınlaşırlar, tutaq ki, sizin ailə İnsanlı Dövlət Sosial Yardımı müraciət etmək istəyir. X bir şəxs ə yaxınlaşın və deyir ki mən sizə köməkliyk göstərəcəm. Siz 100% ümumi dövlət sosial yardımı alacaqsınız. Amma bunun qarşılığında bəlli bir ödənişlər etməsiz. Bu ödənişlər tamamilə qeyri-qanundur. Vətəndaşın etibarından sui istifadə edərək bu belə deyək müraciət olunur və vətəndaşın məlumatlarını artıq bu peşəkar dırnaq arasız şəxs Mətetandaşın məlumatlarını gözdən keçirərkən bilir ki, bu vətəndaşın alma ehtimalı var, ünvanlı dövlət sosial yardım alma ehtimalı var və ilkin mərhələdə onun məlumatlarını sistemə, elektron sistemə səhv daxil edir. Səhv Bilə daxil etdi bilərək də səhv daxil edir və səhv daxil etdikdə bu vətəndaşa şübhəsiz imtina alır. İmtina alır və, və vətəndaşı qaydır deyirsən, imtina səbəbi oldu. Onun qarşılığında bəlli bir ödəniş edərsənsə, mən ünvanlı dövlət sosial yardımın əldə olunmasında köməklik göstərəcəm. Növbəti ikinci dəfə isə Həmin ki şəxs bu məlumatları doğru və düzgün şəkildə qeyd edir. Saxta bir biznes planı hazırlamır. Bəli, də və doğru və düzgün bir şəkildə qeyd edilir və beləliklə növbəti mərhələdə vətəndaşa həqiqətən də ünvanlı sosial yardım təyin olunur. Odur ki, biz bir daha səsləndiririk ki, vətəndaşlar xüsusilə də daha diqqətli olsunlar. Öz məlumatlarını, öz informasiyalarını özləri emal etsinlər. Bunun üçün çox sadə bir prosedur qaydası var. Rahat bir şəkildə siz YouTube-da ünvanlı sosial yardım necə təyin olunur? Müraciət qaydası var, ətraflı məlumat var. Eyni zamanda Dövlət Sosial Müdafiə Fondunun həm Facebook şəbəkəsinə, Facebook şəbəkə, bələdiyyə səhifəmizə, Instagramda, Telegramda, Twitterdən və YouTube-da misl-i-nən platformadan bizə yazın, hər hansı bir suallarınıza cavab verə bilərlər. Təşəkkür edirik. Rəşad minnətdar olsun ətraflı məlumat üçün.